82 yaşım var. Özüm Hacıyam, Hacı Sarhan Hüseynov. İki dəfə Lenin ordenli, Kırmızı Əmək Bayrağı ordenli, Kırmızı Əmək Bayrağı ordenli. Heydər Əliyev tərəfindən ona. Mənim 24 markalı maşın bəxş edib o kişiyə. Hələ indi də qalıb. Məqsədi odur ki, inşallah bir dəfə gedib Naxçıvanda Əshab-ı Kəfi ziyarət edib. O maşınla mən sürmüşəm, onun kiçik qardaşıyam. İnşallah məqsədimiz odur ki, hörmətli cənab prezidentimizin rəhbərliyi altında, onun komandanlığı altında biz inşallah Qarabağ torpaqlarını alandan sonra məqsədimiz odur. Biz başqa yolla gedə bilərik. Həmin getdiyimiz Görüs yolunu, Qubadlı Görüs yolunu, Batabat yolunu yerdən həmin maşından gedək. İnşallah qismət olacaq. O vaxtı şair Bəhmən Vətənoğlu bu kişinin haqqında bir şeir yazıb. Saz götürsün ustad aşıq, nər aşıq, şöhrətinə nəğmə qoşsun hər aşıq. Dağlar sənə, sən dağlara yaraşıq, elimizin xan çobanı Asarxan. Bunu Bəhmən Vətənoğlu yazıb. İkinci bizim Azərbaycanın ən gözəl şairlərindən Oktay Rza Səlyanlı, Oktay Rıza. O bu kişinin haqqında bir şeir yazmışdı. O vaxtı Brejnev gələndə yazmışdı. Ağ qızıl qızıl əllərin bəhrəsidir. Qızıl əllər kitabı çap olundu. Bunun haqqında orada şeir getdi. İki dəfə Lenin ordenli. Respublikanın əməkdar SSR-nin əməkdar qoyuncusu Sarxan Hüseynova ittihaf eləyirəm. Elə bir orden medal olmayı bu almasın. Azərbaycanın və SSR-nin bütün qurultaylarının nümayəndəsi olub bu adam. Ona görə yazmışdı ki, gömür göydən salam yetir muğana, əməlinə əhsən desin pirasora qızları. Görək şeyrə bax. Əhsən. Ay Hacı Sarxan. Heydər Əliyov mənim əməkimi işıqlandırıb, mənə Qazimir 4 verib, mən Naxçıvana onun vətəninə getmişəm, ata qardaş ziyarət eləmiş, onun vətənin əsabı kəfi gəlmiş.